Son bir neçə gündə havalar şaxtalı keçib, yağıntının da miqdarı artıb. Mütəxəssislər bunun faydalı olduğunu bildirirlər. Ötən bir neçə gündə Mərkəzi Aran rayonlarında son 2-3 ilin ən sərt qışı müşahidə olunub. Mingəçevir ixtisaslaşdırılmış göl stansiyasından verilən məlumata görə havanın temperaturu mənfi 7 dərəcəyə qədər aşağı düşüb. Yanvar ayı üçün orta dekadda, orta 10 günlük temperatura 2.2 dərəcə olduğu halda bugünkü gündə temperatur mənfi 7 dərəcəyə dək enmişdir. Düzdür, qış üçün xarakterikdir, olmalıdır belə, ancaq əvvəlki illərdə olmamışdı belə. Əvvəlki, yəni bu 2-3 ildə. Mingəçevir ixtisaslaşdırılmış göl stansiyasının rəisi Vaqif Məmmədovun sözlərinə görə, Mərkəzi Aran rayonlarına düşən yağıntının miqdarı da son 2-3 ilə nisbətən normadan artıqdır. Yağıntı çox düşmüşdü. Yəni yanvar ayı üçün norma 8 mm olduğu halda, yəni 1-10 günlükdə. Təkcə bu 2 gündə yağan yağıntının miqdarı 22 mm olmuşdur. Bu da demək olar ki, 3 dəfəyə yaxın normadan artıq yağıntı düşmüşdür. Təsərrüfata çox xeyri var. Göl stansiyasından verilən məlumata görə, Mərkəzi Aran rayonlarında belə soyuq hava şəraiti 1988-1989-cu illərdə müşahidə olunub. Bildirək ki, hazırda yüksək dağlıq ərazilərdə temperatur mənfi 20-22 dərəcəyə çatır. Şahin Qurbanzadə, Nərmin İbrahimova, Ramin Ələsgərov, Mingəçevir.